Cəlilabad rayonunun Göytəpə şəhərində vətən müharibəsinin iki şəhidinin adı əbədiləşdirilib. Kanal 10 TV reporta istinadən xəbər verir ki, vətən müharibəsi şəhidləri Tofiq Əmirli və Şəhriyar Əsgərovun adları şəhər ərazisindəki iki küçəyə verilib. Artıq həmin küçələrə ad lövhələri vurulub. Qeyd edək ki, vətən müharibəsi şəhidləri olan Tofiq Əmirli Cəbrayıl uğrunda döyüşləri zamanı, Şəhriyar Əsgərov isə Xocavənd uğrunda gedən döyüşlər zamanı şəhadətə yüksəliblər. Kanal 10 TV, Cəlilabad, Göytəpə.